Bakının Nərmanov rayonu Keşlə bazarının yaxınlığında yerleşen 50 qəpik restoranında yangın hadisəsi baş verib. Hadisə yerinə yangın söndürənlər cəlb olunub. Fövqəladə Hallar Nazirliyinin məlumatında bildirilir ki, 112 qaynar telefon xəttinə Əliyar Əliyev küçəsində restoranın yangın olması barədə məlumat daxil olduqdan sonra Nazirliyin Dövlət Yangından Mühafizə Xidmətinin yangından mühafizə bölmələri hadisənin baş verdiyi ünvana cəlb olunub. Məkanda baş verən yangın mühafizə bölmələrinin əməkdaşları tərəfindən söndürülüb.